İctimai Radyo'da işten danışırıq. İdarə etmənin əsasları efirdədir. Hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilər. İctimai Radyo 90 FM və İdarə etmənin əsasları artıq efirdədir. Aparıcınızsa mən Fəridə Abdulla olacaq. Bugün artıq həftənin 3-cü günüdür. Bu deməkdir ki, iş həftəsinin tən yarısına çatmışıq. Odur ki, hazırda bizi dinləyən bütün dinləyicilərimiz, naharda olanlar, yolda olanlar, hamınıza uğurlu iş günü arz edirəm. Ümid edirəm ki, bugünə nəzərə tutduğunuz bütün planlarınız yağ kimi gedər və bütün görüşmələriniz də baş tutar. Diqqət, mövzumuz... Bugün isə sahibkarlar üçün fərq etməz kiçik, orta, iri sahibkarlar üçün bütün dövrlərdə ən aktual mövzulardan biri barədə danışacağıq. Söhbət borclu müştərilərdən gedir. Necə edək ki, müştərinin bizə borcu olmasın və ümumiyyətlə vaxtı-vaxtında bizim ona təklif etdiyimiz xidmət müqabilində öz belə deyə, borcunu bizə qaytarsın. Elə bax, bu barədə bugünkü söhbətimizi aparacağıq. 166 yükdaşıma və logistika şirkətində problemli müştərilərlə iş üzrə menecer Cəlalə Mustafayeva ilə. Cəlalə xanım, xoş gördünüz, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm, çox sağ olun. Necə gedir işləriniz? Əhvalınız necədir bugün? Əla, çox yaxşı. İkinci dəfə sizin radionunuzdayam. Çox sevinclidir. Sizinlə də öz təcrübəmi bölüşəcəm. İnanıram ki, həm sizin üçün, həm də bizi dinləyən həm vətənlərimiz üçün də çox maraqlı olar. Əslində işiniz heç də asan deyil, çünki borclu müştərilərlə, yəni bir növ problemli müştərilərlə işləyirsiniz. Yəni problemlər başınıza çox gəlir yəqin ki. Üstünüzə çox gəlir yəni. Artıq öyrəşmişik, vərdişimiz var artıq. Gəlin elə başlayaq mövzumuza ki, borclu müştərilərlə necə işləyək, necə edək ki, şirkətimizə olan borcunu vaxtında qaytara bilsin? Əslində mənə verilən ilk suallar həmişə belə olur ki, necə eləyək ki, müştərilə bizim aramızda borcu olmasın. İlk öncə biz özümüz, yəni şirkət olaraq, elə etməliyik ki, müştərilə bizim aramızda heç bir narazıçılıq olmasın. Yəni, biz öz işimizi daha mükəmməl görməliyik ki, sonra da mükəmməl şəkildə də pulumuzu tələb eləyə bilək. İlk öncə sənədlərdən söhbət gedir. Söhbət əgər korporativdən gedirsə, biz müqavilə bağlamışıq müştəri ilə və ona sonda bir xidmət göstərmişik ya məhsulumuzu satmışıq, indi pulumuzu almaq zamanı gəlib. Bu zamanda isə işi icra edəndən sonra mütləq hesab faktoru olsun, elektron qayma olsun, müştərimizlə aramızdakı olan razılaşma əsasında hər hansı bir sənədlərimiz varsa, vaxtında bunu müştəriyə çatdırmaq lazımdır. Bu işdə biz qətiyyən səhlənkar ola bilmərik. Çünki işi görmüsənsə, bunun bütün sənədləri tam şəkildə öz yerində olmalıdır. Biz sənədlərimizi göndəririk. Bəzi hallarda elə olur ki, sənədlər gedib ünvanına çatmır. Hə ya yolda itir. Belə bəhanələr çox olur. Yolda necə itə bilər, maraqlıdır. Müştərilərlə elə bir söhbətimizdə olur da. Ya hər hansı bir plazadır, plazadan resepsiyondan qalxıb, yəni həmin ofisə gedib çatmır, ya orada hər hansı bir sənədlərlə qarışır, yəni ortalıqda sənəd yoxdur. Yəni sən sənədi göndərdin, artıq bunun öhdəliyini tam şəkildə belə deyim də sona qədər işi icra etməlisən. Sənədin çatıb çatmadığını mütləq sən cavabdeh şəxsdən soruşmalısan. Bu, əlbəttə ki, mühasibatlıqdır. Yəni, mühasibatlıq olsun, ya sifariş verən olsun ki, sənəd çatdırmı, hər şey əla, heç bir dəyişikliklər yoxdur, mütləq bunu soruşmaq lazımdır. Şablon sualdır, amma bunu etmək lazımdır ki, sənəddə heç bir problem, sizin üçün belə mütəmadi problemlə rastlaşdığımız üçün artıq vərdiş elədiyimiz bir sözdür. Yəni, heç bir problem yoxdur, amma hər şey təsdiqləyirsə müştəri tərəfindən, ondan sonra artıq xatırlatma keçir ki, bir ödənişi falan vaxta bu tarixdə ödəsəydiniz bizim üçün də çox yaxşı olardı. Mütəmadi ayda bir xatırlatma idi. Bu zaman artıq belə deyim də ödənişin gecikməsini siz şirkət tərəfindən minimuma endirmiş olursunuz. Yəni artıq qalır müştəri tərəfindən ödənişin icrası. Amma şirkət öz işini ideal şəkildə görməlidir ki, sona tələb edə bilsin. Yəni müştərinin heç bir bəhanəsi olmasın da, yəni şirkətdən ki, olmasın, tam doğrudur. Bəli, sənədlər yerindədir. Bəli. Vaxtında çatıb, vacib şöbəyə çatıb, cavabdeh şöbəyə çatıb. Heç bir problem yoxdur, sənəddə də hər şey düzdür. Onda sən artıq ödənişi istəyə bilərsən, tələb edə bilərsən. Ödənişi nə vaxt tələb edirsiniz? 2 aydan sonra mı, 3 aydan sonra mı, yoxsa elə bir həftə sonra deyirsiniz ki, hanı mənim ödənişim? O artıq müqaviləyə əsasən olur. Yəni, müştərilə biz müqaviləni hansı şərtlər üzərində etmişiksə, o şərtlərə uyğun olaraq sən tələb
istəyə bilərsən müştərindən və yaxud da yəni belə deyək də tələb edə bilərsən ödənişinizi. Amma yenə də biz müştəri ilə aramızda dost münasibəti olsun, müştərini itirməmək, müştərini çox yormamaq xətrinə biz bəzən olur ki, o şərtlərin üzərindən keçirik. Daha çox necə edirik? Yəni cari ayda iş icra olunub, yəni hər an, məsəl üçün də indi bizdə fevral ayında iş icra olunub, mart ayında artıq sən fevral ayının işinin hesabını, yəni ödənişini istəyə bilərsən. Bu biz vaxt veririk. Əsasən ayın əvvəlində biz heç vaxtı pul istəmirik. Yəni bu artıq yazılmamış bir qanundur. Bu bizim sektorda. Nə üçün? Çünki ayın əvvəlində həm yəni bu şirkətdə sənin müştərində ödəniş vaxtı da olur, özünün müəyyən bir ofisin o ödənişləri olur, maaş vaxtı olur, müəyyən bir qarma qarışıqlıqlar olur. Ona görə də bir ilk 10 günlüyüm müştərini yormuruq zənginizdən. Təxmini ayın ortasında. Təxmini ayın ortasında. Bir də ayın sonlarında çox yormuruq. Son 5 gündə çox belə deyim də yorğun vaxtları olur mühasibə. Gərgin vaxtlar olur. Gərgin vaxtlar çünki olur. İşçilərin əməkdaş maaşlarının, əmək haqlarının hesablanması məsələsi olsun, icara olsun, hər hansı bir digər xidmətlərin ya digər məhsulların ödənişləri olsun. O zamanlar artıq sənin zəngin effekti olmur. Ona görə də biz onundan daha çox 25 aralığında ödənişimizin almağı daha məhsuldar olur. Ona görə də bu tarixlərdə ödənişlərimizi daha çox istəyirik. Deməli bu zamanlama məsələsi də çox zamanlama önəmlidir. Zamanlama məsələsi, bəli, hər şirkətə görə, hər xidmətə görə, hər məhsula görə dəyişir. Bəs gün ərzində özünüz üçün müəyyən bir vaxt təyin eləmisiniz ki, mən bu saatda zəng etsəm, mənim zəngim daha effektiv olar. Ümumiyyətlə və yaxud uğursuz olar. O saatlar çox önəmlidir. Ümumiyyətlə satışda biz də həmişə özümüzün belə deyim problemli şöbə kimi yox, biz satışdan sonra satış elan edirik özümüzün şöbəsi. Nə üçün? Çünki satmaq nə qədər çətindirsə, satışdan sonra ödənişi almaq bir o qədər çətindir. Çünki hamı gedir öz məhsulunu bir bəhbəhlə satış edir, göstərir. Amma pul gələndə hər iki tərəfdə biraz aqressiv olur. Hər iki tərəfdə pul ödəmək istəmirlər. Pul ödəmək istəmirlər. Yəni burada da artıq ikinci satışa keçir. Satışın bir başqa növünə ki, yəni burada da sən müştərini incitməyəsən, həssas yanaşasan onun situasiyasına. Saatlar da bəli, necə satışda, eyni zamanda ödənişlər saatı var. Ümumiyyətlə, səhər saatlarında biz çalışırıq, ona qədər ümumiyyətlə müştəriyə zəng vurmayaq. Yəni bu həm də etik hesab olunmur ki, çünki müştəri ya 10-da işə başlaya bilər, ya 9-da başlaya bilər, gəlir. Və iclaslar keçirə bilər. İclaslar keçirə bilər, hər hansı bir dünəndən qalmış bir işləri ola bilər ki, onu tamamlamaq istəyir. Sırf ona görə ondan tez zəng etmirik. Ondan 12 aralığı daha məhsuldar satış üçün. Çünki hər kəs bir nahar fasiləsinə gedir, daha dinamik olur. Artıq 12-dən sonra daha çox saata baxırlar ki, nahar zamanı nə vaxt olur. O qədər də məhsuldar hesab olunmur. Günün ikinci yarısında da biraz daha belə deyim də xoşbəxt olurlar. Çünki nahardan sonra keçirlər, biraz relax olurlar. Sənə hər cavabı demək olur. Bu da 2-dən 4-ə kimi. Çünki 5-6 biraz həssas dönəmlərdir, zəngin. Çünki müştəri işini 5-də də bitirə bilər, 6-da da bitirə bilər, o tamamlamaq istəyir, kiməsə məruzə verə bilər işi haqqında, gündəlik işi haqqında. Artıq sənin zəngin ona bir qıcıq doğura bilər. Ona görə də bu gün ərzində 4-5 saatımızı daha məhsulda biz istifadə edirik ki, müştəridən də geri dönüşümüzü alaq. Yaxşı, bəs həftənin hansı günləri? Məsələn, bazar ertəsi və yaxud da cümə günü zəng etmək, müqayisə etsəz də hansı daha yəni, yaxşı birinci gündür, günlər, produktiv gündür? Birinci günlər... belə deyim, daha çox iş olur müştərilərdə. O qədər çox elə effekti olmur. Amma 5-ci gündən bizə, ya 4-cü gündən söz vermiş, ödəniş söz vermiş müştərilərimizi müəyyən bir xatırlatmaq üçün zəng edirik. Ki, biz sizdən ödəniş keçməli idi. Bu məsələlər müzakirə olunur. Daha məhsulda 2-ci, 3-cü və 4-cü günlərdə ödənişlər. 5-ci günlər deyirlər həftənin 5-ci günü söz verəndə bilirsən ki, o gələn həftəyə qalır. Ona unula bilər yəni. Bəli. Həftənin 5-ci günü kim söz verdisə biz bilirik ki, artıq bu neçə həftələrin 5-ci günləridir, onu tam ayırd eləyə bilmirik. Ona görə də 2-ci, 3-cü və 4-cü günlər biz bərk-bərk müştərilərimizə belə deyim də münasibətdə oluruq ki, əsas budur ki, ödənişləri icra etsinlər. Çünki bu daha məhsuldar günlər hesab olunur. Bəs necə eləyirsiniz ki, həmin bu sizə borclu olan müştəri ondan borcu tələb edərkən sizdən inciməsin? Məsələn, desin ki, okey, mən daha borcumu verib qutarandan sonra bir də bu şirkətlə işləməyəcəm, başqa şirkətlərə üst tutmasın. Yəni, bunun bir qızıl ortası varmı ki, həm borcunu qaytarsın, həm də bizdən inciməsin? Əslində, hər iki tərəf razı qalsın. Belə deyim, təcrübəmizdə olub elə inciyən müştərilər. Təcrübə də bunu göstərir ki, ümumiyyətlə, hər kəsə bir başqa cür yanaşmaq lazımdır. Birinə zəng elədiyin tərzdə, digərinə zəng eləndə xoşuna gəlməyə bilər, düzgün başa düşməyə bilər, elə olur. Ona görə də biz müştərilərimizi ödəniş qabiliyyətinə görə kateqoriyalara bölmüşük. Ki,
bu hansı vaxtda buna zəng eləyəndə daha məhsuldar bir cavab almış olacağı və yaxud da qıcıq etməyə bilərik müştərimizi, yormaya bilərik müştərimizi, o kateqoriyalara bölmüşüm. Məsəl üçün elə bir müştəri var ki, biz bilirik ki, onun həftənin 4-cü günləridir, onun ödəniş günü. Mən artıq ona 5-ci günü zəng eləməyim, ona 1-ci günü zəng eləməyim artıq yersiz hesab olunur. Çünki o deyir, bilirsən ki, onda 4-cü gündür. Sən onun bir planı var, yəni onun planına uyğunlaşmalısan. Onun planına uyğunlaşmalısan. Və yaxud da müştəri deyir ki, bizdə xarici beynəlxalq şirkətdir. Biz yalnız 60 gündən bir ödəniş edə bilərik. Yəni 60 gün tam tamamlanır. Həmin gün əgər bu 6-cı və bazar günlərinə düşmürsə, biz o günü ödəniş edə biləcəyik. Mənim ona gündəlik zəng vurmağım, həftəlik zəng vurmalım, ayda bir dəfə zəng vurmağım artıq yeri yoxdur. Çünki mən müştərimi artıq bilməliyəm ki, buna hansı zaman zəng etməliyəm. Elə müştəri var ki, deyir ki, mənə mütəmadi xatırlatmayla. Ha, ona mütəmadi xatırlatmalar edirik, mail vasitəsilə, hətta arada sırada WhatsApp vasitəsilə, düzdür bu professional hesab olunmur, amma müştərinin istəyi budur ki, xatırlatmalar edir. Ha, onda xatırlatma edir. Yenə deyirəm, inciməməsi üçün biz müştərimizi ideal şəkildə tanımalıyıq ki, ona yanaşmamız da çox xoş olsun, o da bizdən həm yorulmasın, həm də bizdən qıcıq olmasın zəngimizdən. Bütün yəni məsələləri sırf telefonla həll edirsiniz, yoxsa olubmu ki, məsələn, görüşlər də təyin etmisiniz? Ümumiyyətlə, təkcə görüşlərlə də yox, telefonla da yox, əlbəttə ki, bu belə deyim. Telefon vasitəsi ilə icra edə bilmədiyimizi artıq görüşlə icra edirik. Görür ki, müştəri ilə bəzən olur ki, çox təəssüf ki, belə rastlaşdıq ki, zənglərimizə cavab vermirlər və yaxud da bizim artıq nömrəmiz onların qara siyasındayıq. Artıq bunu hamısını hiss eləyirik və bundan çox tez-tez rastlaşırıq. Onda ünvanlarına qonaq gedirik. Aa, şirkətin özünə. Şirkətin özünə qonaq gedirik ki, biz gəlmişik. Sürpriz eləyirsiniz. Sürpriz eləyir. Sürprizimiz də hər zaman tortla olur. Yəni hələ boş olmur. Artıq biz tortla gələndə hamı bilir ki, biz nə üçün gəlirik. Bizdən çox vaxt aqressiv bir görüşlər gözləyirlər. Ki, indi gələcəklər müəyyən bir aqressiya ilə, müəyyən bir təhdidlə. Yox, elə bir şeylər etmirik. Əksinə, bizim üçün müştəri hər zaman dəyərlidir və biz bilmirik ki, tam belə ola bilər ki, müəyyən bir səbəblərə görə telefona cavab verməsin, amma üzbəüzdə o sənə dolğun bir cavab versin ki, bu səbəblərə görə mən sənə ödənişimi gecikdirirəm. Bəlkə müəyyən bir anlaşılmazlıqlar yaranıb ortada. Müəyyən bir anlaşılmazlıq olsun, ola bilsin telefonunu dəyişib, ola bilər nömrəsi tam bir başqa adamdadır, hər bir situasiya ola bilər. Ona görə də biz daha pozitiv bir ruhda gedirik müştəri ilə görüşməyə. Orada artıq məsələ çözülür ki, nə səbəbə görə? Olur ki, müştəri ünvanını dəyişir. Bəzi hallarla belə rastlaşırıq və yaxud da müştəri açıq aydın səbəbini deyir ki, bu indi hal-hazırda müəyyən bir problemlərim var, layihədən ödənişləri ala bilməmişəm. Artıq bölüşür bizlə və biz də çox yaxşı bir, belə deyim, xoş bir görüşümüz olur, elə də ayrılırıq müştərimizdən. Amma bir türklərin bir sözü var, bir püf nöqtasını deyim orada. Hər hansı bir görüş olursa olsun, çox pozitiv bitsə də, negativ bitsə də fərqi yoxdur. Bunu mütləq yazılı təsdiq olmalıdır. Siz orada nə danışmısınızsa. Aha. Çünki bəzi hallarda müştəri deyir ki, mən 2 ay mənə möhlət ver, mən 2 aydan sonra tam şəkildə borcunuzu ödəyəcəm, ödənişinizi icra edəcəm. Özünüzdə qeyd edirsiniz ki, 2 ay. Siz özünüzdə qeyd edirsiniz. Söz verib ki, 2 ay. 2 aydan sonra zəng edir, belə bir söhbət olmuyor. Aha. Ona görə də belə də olur. Çox təəssüf ki, belə hallar da olur. Ona görə də hər görüşdən sonra mail vasitəsilə bir məruzəsi yazılmalıdır. Ki müştəriyə ki, təşəkkür edirik, siz bizə görüş ayırdınız, görüşdə bucuq-bucuq söhbətlər oldu və biz sizə ödənişin məbləğini göndəririk, rica edirik bunu təsdiqləyib, nə qədər müddət bizdən möhlət istədiyinizi bir yazılı şəkildə qeyd edəsiniz. Bu sizin sığortalamanız deməkdir. Sən müştərini itirməmək üçün ona möhlət verirsən. Amma qarşı tərəfdən necə gələcək 2 aydan sonra ya 3 aydan sonra necə geri dönüş olacaq onu bilmirsən. Ona görə də bugün özünüzü mütləq sığortalamalısınız. Hər iki tərəf, həm borcun müştəri, həmçində şirkətin özü. Bəli. Qonağımız bugün idarə etmənin əsaslarında qonağımız problemli müştərilərlə iş üzrə menecer Cəlalə Mustafayevadır və biz başa düşdüyünüz kimi borclu müştərilərdən danışırıq. Cəlalə xanım, verilişimizə gəlməzdən öncə qeyd etmişdiniz ki, bizə mən problemli müştərilərlə deyil, borclu müştərilərlə işləyirəm. Bunların fərqi nədir? Problemli müştəri ilə borclu müştəri əslində elə hamısı problemin içindədir. Amma yəni məndə narazı müştəri deyil. Yəni məsəl üçün tutaq ki, mən məhsul satmışam ya xidmət göstərmişəm. Ondan narazı qalan müştəri deyil.
Yəni ki, hər hansı bir etirazını bildirən müştəri deyil. Məndə problem daha çox ödənişləndir. Yəni mən bizim şirkət işi icra edib, tutaq ki, onun ona xidmət göstərmişi, məhsulumuzu satmışı, ondan sonra bizə pulu ödəmir. Aylarla, illərlə pulu ödəmir və artıq o bizdə problemli kateqoriyaya keçir. Yəni, narazıdan çox bizim şirkət üçün problem yaratmış bir müştəri kateqoriyasına çevrilmiş olur. Ona görə mən dedim ki, mən narazı müştərilərlə işləmirəm. Mən daha çox bizim şirkət üçün müəyyən bir ödəniş problemi yaradan müştərilərlə işləyirəm. Çünki bunlara yanaşma da tam bir fərqli olmalıdır. Narazı müştərilərlə başqa bir şöbə məşğul olur. Narazı müştərilərlə daha başqa şöbə məşğul olur. Yəni onun sizə, sizin işinizə aidiyyatı yoxdur. Bu cür bölüşdürülür. Bəli, bu cür şəkildə bölüşdürülür. Bəs şirkətlər sizcə nəyə görə borcu müştərilərdən yığa bilmirlər? Bəlkə bu məsəl üçün şirkət daxili bir bürokratik problemlərdimi, sistem məsələn problemi var və yaxud da sizin müştərinizin şirkətində bəlkə müəyyən belə deyə də bürokratik əngəllər var, sənədləşmədə və s. Olur, elə təsadüflər olur. Məsəl üçün, belə deyim, hər zaman müştəridə günah olmur ödənişin gecikməsində. Bəzən şirkətin özündə də günah olur. Elə biz ilk öncə danışdığımız kimi də sənədlər vaxtı-vaxtında getmir. Müəyyən əməkdaşların, həmkarların səhlənkarlığı olur. Və yaxud da müştəri deyir ki, məsəl üçün, siz dediyiniz özlərinin daxili əngəllikləri olur ki, hansı prosedur. Müştəri deyir ki, məndə bizdə bu cür şəkildə qaydalardır. Biz də deyir ki, yox, bizdə də şirkətdə bu cür şəkildə qaydalardır. Mən ödəniş alan tərəfəm və mənim üçün hər şey maraqlı olmalıdır. O ödənişi verən tərəfdir, onun üçün o nə qədər ertələsə bir o qədər zaman qazanmış olur. Maraqlı tərəf biziksə, demək biz müştərinin donuna girməliyik. Yəni o necə istəyirsə o cür şəkildə etməli ki, vaxtında bizə ödəniş gəlsin. Əgər onun üçün nəsə, belə deyim, bizim sənədlər əngəllikləri yaradırsa, problemi yaradırsa, vaxtı uzadırsa, biz onunla kompromisə gəlməliyik. Necə edək, sizə rahat olsun. Hətta mənim bir çıxışım olmuşdu, bir 400 nəfərlik bir çıxışda. Ah, pandemiyadan öncə idi, yəni ki, bu çıxışda. Bəli, orada da qeyd etmişim ki, bir müştəri ödənişi icra etmir, çox yaxşı müştərimizdir. Ödənişi icra etmir, zaman keçir. Mən zəng edirəm, deyirəm ki, siz çox yaxşı ödəniş icra edən tərəfsiz. Nəcəb sizdən ödəniş keçir? Deyir ki, sizdə sənətdə problem var. Deyirəm ki, nə problem var sənətdə? Hər zaman göndərdiyimiz sənətdə. Deyir, sizdə orada təkər yazılıb. Deyirəm ki, təkər yazılıb, təkər olmamalıydı. Başqa bir texnik, ya hər hansı bir avadanlıq daşın. Deyir ki, orada təkərlər olmalıydı. Hə, cəm şəklində yazılmalıydı. Cəm şəklində yazılmalıydı. Yəni, bizim üçün absurd görünən, amma müştəri üçün önəmli olan xırda bir nüanslar ola bilər ki, sən o əngəl yaradır ödənişin icrasını. Burada biz tənbəllik etməli deyilik. O cəm şəkli ilə istəyirsə, biz o sənədi dəyişib cəm şəkli ilə göndərməliyik ki, o bizə vaxtında ödəniş etsin. Yəni, o kiçik nüanslara belə diqqətli yanaşmalıyıq ki, ödəniş bizə vaxtında keçsin və müştəridə də müəyyən bir əngəlliklər yaratmasın. Çünki məbləğ böyüdükcə, müştəri onun öhdəsindən gələ bilmir. Ona görə də biz məbləği böyütməməliyik. Tutaq ki, bu ay ödəmir, biraz məbləği var, gələn ay ödəmir. Yəni, o sənətə görə ilişib qalıb hər hansı bir ödənişlə, məbləğ böyüyür və daha çox əngəlliklər yaradır ödəməyə görə. Ona görə də həm şirkət özü səhlənkar yanaşmamalıdır və eyni zamanda həmkar da o müştəri ilə danışıqda hər bir detalı o qədər incələməlidir ki, müştəri ödənişdə heç bir belə deyim, narazıçılıq görməsin ki, səbəb axtarmasın. Bəli, səbəb axtarmasın. Amma yəqin ki, müştərilərlə, xüsusən də yəni fərdi yox, korporativ müştərilərlə razılaşdıqda bunu bir sənədləşdirirsiniz də, düzdürmü? Müqavilə halına çatdırırsınız və orada qeyd olunur ki, ödəniş necə olunacaq, hissə-hissəmi, hansı aydan sonramı və yaxud da qısa müddət sonramı? Yəqin ki, qeyd olunur orada. Onlar hamısı müqavilədə qeyd olunur. Ümumiyyətlə, birinci bizim satış komandamız müqaviləni bağlamamışdan öncə müştərinin müəyyən bir razılığa gəlir. Biz çalışırıq ki, ümumiyyətlə, ödənişi ayda bir dəfəni çox azaldaq. Çünki indiki hal-hazırdakı bu dövranla da əlaqəli pandemiya səbəbləri. Bəli, müəyyən bir səbəblərdən müştəri böyük bir məbləği ödəmək imkanı çox azdır. Ona görə də biz çalışırıq ya həftəlik ödənişlərə keçirik, ya öncədən ödəniş, yəni ki, hər hansı bir məhsulu və yaxud da xidməti göstərməmişdən öncə ödənişini alırıq, ondan sonra ya məhsulu satırıq, ya xidməti göstərmiş oluruq öncədən və yaxud da müəyyən bir məbləğ depozit kimi qoyub ki, mənim böyük bir layihəm var, layihə dəyərləndirilir, qiymətləndirilir. Ondan sonra deyirik ki, məsəl üçün bu qədər məbləğdir, öncədən bu məbləği qoyub və biz həmin bir müddətdə müştərinin bütün işlərini icra etmiş oluruq. Bu zaman müştəri artıq belə deyim, bizim şöbədən zəng görmür.
və daha belə deyim də, işi necə deyirlər, yağ kimi gedir bayaq, siz dediyiniz kimi yağ kimi gedir. Amma belə deyim, ayda bir dəfə olduğu zaman isə biraz çətinləşir ödənişlər. Bunlar hamısı da bütün bu detallar müqavilədə mütləq qeyd olunmalıdır. Müştəri nə razılığa gəlinir ki, həftədə bir dəfədir, 10 gündən birdir, öncədən ödənişdir, depozit ödənişdir. Müştəri razılığa gəlir, ondan sonra artıq hüquq şöbəsi müqaviləni hazırlayır, müştəri tərəfindən təsdiq gəlinir. Sabah belə deyim, ödəniş icra olunmadığı halda sənin söykənəcəyin bir qanun, bir müqavilə var. Yəni, bu mütləq vacibdir. Çox dostumuzdur, qardaşımızdır, biz ona etibar edirik, çox yaxşıdır, belə deyim, bazarda ad qoymuş bir şirkətdir. Buna etibar etmək olmaz, inanın mənə. Ən yaxşısı, belə deyim də, hər şey yazılı, sənəd, möhürlü, imzalı olmağı, bu günə hər bir şeyi sığortalamamız. Özünüzü təbii ki, sığortalamış olacaqsınız. Pandemiyanı qeyd etdiniz, yəni, təbii ki, bir çox sahibkarlar, iqtisadiyyatın bir çox sahələri böhrana məruz qaldı, satışları kəskin şəkildə aşağı düşdü, hətta bir çox bizneslər hətta yəni, bağlandı da, fəaliyyətini dayandırdı. Amma bunun tam tərsi olanlar da var. Böhrana, məsələn, uyğunlaşanlar, pandemiyadan daha belə də karlı çıxanlar. Bəs yaxşı, olubmu ki, məsələn, müştəriniz baxırsınız ki, satışlara əla gedir, yaxşı da pul qazanır, amma sizin borcunuzu qaytarmır? Elə müştərilə təəssüf ki, var. Var, amma orada sənin pulunu qaytarmır deyə demək biraz çətindir. Nə üçün? Çünki hər şey bir zəncir var bir-birlərindən əlaqəlidir. Əgər onun bugündən işi hal-hazırda işi varsa da, demək, o da kimdən əsaslıdır? Demə, müəyyən bir büdcə ayrılmalıdır, büdcə paylanmalıdır, hesablanmalıdır. Burada müştəri ilə yenə də müştəri yaxşı tanımalısan, müştəri ilə görüşməlisən ki, nə səbəbə görə sənin ödəmə gecikmə. Çünki sən görürsən ki, hal-hazırda onun işi yaxşı gedir, amma ödənişdə müəyyən bir, belə deyim də, gecikmələr var. Burada ilk sənin elədiyin müştəri ilə danışmaqdır. Müştəri ilə danış səbəb nədir? Əgər sən artıq hiss elədin ki, burada səhlənkarlıq var, burada deyir ki, dövrəmin pulunu... Daha çox bu, bilirsiniz necə olur? Öz təcrübəmdən bunu görürüm. Xidmətə pulu çox gec verirlər. Məhsula, əgər məhsul satırsansa, çünki məhsul toxunan bir şeydir, o alır, o ödənişini verməyə hazırdır. Amma xidmət ki, gözə görünməyəndir, onun pulu həmin işi ən sonda verilir. Və biz də çalışırıq ki, müştərilərdə, o xidmət satışımızda ödənişi öncə, yəni, daha önə çatdıraq. Burada sən çox çevik olmalısan. Müştəri gördüyün ödənişi icra etmir. Sizin bayaqki bir sualınız da var idi ki, nə vaxt bu borclu müştəridir. Gördüyün 3 ay müddətində bir gecikmə oldusa, dərhal artıq sən həyəcan siqnalını çalmalısan. Hərəkətə keçirsiniz. Dərhal hərəkətə keçməlisən. Birinci yazılı şəkildə. Əlbəttə ki, sən bu müddətlərdə telefon zənglərin olur. Amma yenə də bir yazılı sənin müraciətin olmalıdır. Sən yazılı cavabdeh şəxsləri, burada rəhbərlik olsun, burada maliyyə şöbəsi olsun, mühasibatda olsun, hamını bir kopyada qoyub onlara göndərirsən ki, və sizdə bu qədər ödəniş var, bu qədər müddətə ödəniş gecikir. Hər bir şey detallı şəkildə yazılmalıdır. Rəqəm də, müddət də, hamısı detallı yazılmalıdır. Və bir də müştəriyə sən xatırlatma edirsən ki, sizin sifarişlərinizə müəyyən bir məhdudiyyət qoyula bilər. Çünki sən həm onun işini icra edirsən və ona bir də göstərirsən ki, mən hiss eləyirəm ki, sən ödənişi vermirsən. Bu kəskin şəkildə bugün mən sənə heç nə etmirəm sözünü etmək professional yanaşma deyil. Mütləq müəyyən bir sən vaxta ona deməlisən ki, yəni gələcək üçün mən sənə məhdudiyyət qoya bilərəm. Həm onun işi yarımçıq qalmasın, həm də birincikliyi olmasın. Bu maila bir cavab gəlmədiyi halda sən müştəriyə artıq belə deyim də müəyyən bir məktub göndərirsən ki xəbərdarlıq məktubu ki sizin ödənişiniz gecikir və bu vaxtdan sonra artıq sən müqavilənin əsasında müəyyən bir cərimələr gərilə bilər, sənin sifarişi tam şəkildə qadağa qoyula bilər. Bu gördün. Bu müddətlərdə də əgər sənə bir geri dönüş olmursa, artıq müştəri ilə görüşmə zamanı gəlir çatır. Tort zamanı gəlib çatır. Bəli, tortdan getmək zamanı gəlib çatır. O məşhur türk serialını xatırladım. Orada baş qəhrəmanlardan biri öz belə deyə problemini həll eləmək üçün və yaxud da bilir də ki, razılığa gəlmək lazımdır da, özü ilə cheesecake aparırdı. Evdə bişirdi cheesecake-ini aparırdı. Bu sanki bir simvola çevrilmişdi və bütün serial boyu da bunu göstərirdilər. Elə bizdə də hər kəs bilir ki, biz tortla getdiyimiz zaman şirniyyatla getdiyimiz bir mesaj var ki, biz əslində, belə deyim, dost yanaşırıq sizinə, amma siz də başa düşün ki, biz bu günlərim əgər bazarda mövcud olmağımız üçün,
Əgər xidmət göstərirsə, məhsul satırıqsa biz də ödəniş almalıyıq. Ki biz də daim belə deyim də dövriyə edə bilək, işlərimizi icra edə bilək. Yəni bu mesajı ötürür müştərimizə. Diqqət. Mövzumuz Bugün idarə etmənin əsaslarında biz borclu müştərilərdən danışırıq. Qonağımız isə problemli müştərilərlə iş üzrə menecer Cəlalə Mustafayevadır. Hörmətli dinləyicilər, əgər sizin də qonağımıza sualınız varsa, buyurun, bizə həm yaza bilərsiniz, həm də zəng eləyə bilərsiniz. Danışmaq alınmırsa, bizə WhatsApp-da yaz. Nömrəmiz 070 412 90 94. Bizə işiniz düşsə, nömrəmiz 404-11-22 Cəlalə xanım, bəs hansı halda siz öz müdiriyyətinizə, şirkətin sahibinə müraciət edirsiniz ki, bax, belə bir problem var, mən həll edə bilmirəm, bəlkə siz məşğul olasınız, bəlkə siz həll edə bilərsiniz? Bizim şöbədə, ümumiyyətlə, biz hər bir müştəri ilə görüşdüyümüz zaman, bir problemlə, yəni ödənişlə bağlı, hər hansı bir problemlə üzləşdiyimiz zaman, hər zaman, belə deyim, məndə alınmır söhbətini etmirik. Yəni, kənara qoymuruq müştərini. Gördüm, mən nəsə bu müştərini ələ ala bilmirəm, ödənişini icra, ödənişini, belə deyim, ödəniş mövzusunda söhbətimiz çox yaxşı alınmırsa, bizim digər həmkar ötürür. Çünki hər şey individualdır. Ola bilsin ki, bu insan səndən çox yaxşı söhbəti alınmır, amma digər bir həmkarından çox yaxşı söhbəti alına bilər. Müdiriyyətə qədər çalışırıq öz şöbə arasında həmkarlarla bu işi çözək. Amma görürük ki, müştəri vacib müştəridir. Korporativ satış üçün önəmli bir, yəni portfeli üçün önəmli bir müştəridirsə və eyni zamanda həssas bir mövzudursa, onda artıq müdiriyyətə müraciət edir. Yəni o müştərini itirmək istəmişsiniz itirmək zaten. İtirmək istəmirik, yəni ona etiraz məktubu gedənə kimi, ona maillə nəsə yazılana kimi artıq müdiriyyətə yönəlirik. Ki, bəlkə siz artıq onların rəhbərliyi səviyyəsində hər hansı bir çözüm tapa bilərsiniz, onda müraciət edirik rəhbərliyə və artıq rəhbərliyi işə keçmiş olur. Və çox da böyük, yaxşı da effekt olur, inanın mənə. Bu təcrübələr göstərib ki, rəhbərliklə, rəhbərlik danışanda daha yaxşı bir-birlərini anlayırlar. Həm də artıq rəhbərlik səndən çox şeyi artıq tələb etmir. Çünki sən vaxtında ona dönmüsən, vaxtında ondan kömək istəmirsən və o da çalışıb ki, həm öz biznesi üçün, həm də öz həmkarları üçün bir köməkli etsin. Yəni, o da işin içində olur. Axı, biznes özü də bir komanda işidir. Əlbəttə. Tam doğrudur. Hansı halda məsələ lap belə deyə dərinləşib, ciddiləşib, məhkəməyə kimi gedib çıxıb? O dönəmlər var ki, bu 3 aydan sonra biz həyəcan siqnalını çalırıq, mail göndəririk müştəriyə, məktub göndəririk, görüşürük, görürük, heç bir effekt almır və müştəridən geri dönüş olmur. Onda biz müqaviləmizə artıq söykənərək müştərinə məhkəmə məktubunu göndəririk. Bu zaman artıq belə deyim də, biz məhkəməyə qədər artıq biz fikirləşməliyik. Bu müştəri biz bunu itirə bilərik müştərini. Çünki məhkəmədən sonra çox nadir hallarda müştərilər dönə bilir. Ona görə tam o qərarı verənə kimi biz çox düşünməliyik. Biz deyəndə komanda düşünməlidir. Həm satış, həm rəhbərlik, həm də ödənişlər şöbəsi ki, bu şirkət bizim üçün nə dərəcədə önəmlidir. Əgər biz başa düşürük ki, biz ona möhlət verə bilərik, güzəşt verə bilərik, biz çəkirik. Nə qədər vaxt verə biliriksə, nə qədər gücümüzdədirsə, o qədər zaman veririk. Yox, əgər müştəri də bundan suyu şəkildə istifadə istifadə edirsə və geri dönüşləri çox zəif olursa, onda maalesef məhkəməyə müraciət edirik. Həm də yəqin ki, bu sizin digər müştərinizə də təsir göstərə bilər. Eşitsək, aha, belə bir xoşa gəlməz hal baş verib, yəqin ki, biraz ehtiyat edəcək və yaxud da sizin şirkətdən, nə bilim, yəni xidmətlərinizdən istifadə etməməyə çalışacaq. Əsasən, nə məhkəməyə verilən şəxslər bunu çox belə abartırlar, yəni deyirlər. Çünki hər bir şeyin bir səbəbi var da, durduq yerdə heç kim məhkəməyə verməz. Əgər hər hansı bir müştəri bizə geri dönüş edir ki, niyə o müştəri verilib, düzü bu haqda heç vaxt məlumat vermirik, amma hər şeydə bir müqavilədə biz əsası göstərə bilirik ki, sizinlə müqaviləm, yəni sırf onun üzərindən nümunə göstəririk ki, sizinlə müqavilədə 60 gündür, biz sizə bu qədər möhlət veririk, əgər o möhlətdən kənara çıxarsa, biz də artıq yəni ödənişimizi istəyirik də, qeyri bir şeylər istəmirik, onda biz məhkəməyə müraciət eləyə bilərik, bu da bizdə qanuni şəkildə müqaviləmizdə hamısı qeyd olunub. Onda müştəri başa düşür ki, yəni hansı səbəblərlə kimisə məhkəməyə vermək olar. Bəs əsəbi, aqresiv müştərilərlə necə işləyirsiniz?
Ən çətini budur yəqin ki. Ən çətini budur. Belə deyim, bizim zəngimiz artıq müəyyən bir aqressiya səbəb olur. Çox təəssüf ki, işimiz odur. Çünki qıcıq yaradır. Qıcıq yaradır. Müştəri ola bilsin ki, həmin günü çox gərgindir, müəyyən bir belə deyim, ödənişləri yoxdur, bilir ki, pul kimdənsə gözləyir, o da gəlmir, mənə söz verib. Artıq mən o qıcığa səbəb olam. Burada çox vacibdir səs tonu. Burada çox vacibdir pozitiv olmaq. Yəni sən nə qədər pozitivsənsə, o qarşı tərəfə yansıdırsan. Hətta biraz yumşaldırsan. Biraz yumşaldırsan və müştəri hətta götürəndə alo deyirəm ki, siz artıq deməyin, mən özüm deyəcəm. Yenə də sən. artıq müştəri özü də gülür. Deyir ki, mən sizə plan vaxtı söz vermişdim, amma alınmadı. Deyim, evi yoxdur. Hər şey bizdən asılı deyil. Müəyyən vaxtlarda biz çalışırıq müştərinin yerində olaq. Və bunu müştəriyə mütləq göstərmək lazımdır ki, mən sənin tərəfindəyim. Olsun, mən bugündən bu şirkətdəyim, amma mən səni çox yaxşı anlayıram. Yəni, bir empati hissi duydu, onu hiss etdirirsən. Mütləq bunu hiss etmək lazımdır. Və münasibət çox yaxşı olmalıdır. O bilməlidir ki, mən problemli şöbəyəm. Amma mən ondan problemli münasibətim olmalı deyil. Çox pozitiv, çox gülərək. İndi Novruz bayramı yaxınlaşır, biz zəng edirik ki, sizə kosa gəlibmi, sizə keçəl gəlib, hiss eləmişik, qəşəng, kisələrdə pullar gəlib. O qədər pozitiv yanaşırıq ki, artıq özləri gülürlər, deyir, valla o kosa gələndə biz tərəfdən dönüb, heç keçmədi bizim otağa. Onlar da artıq zarafatın içərisində keçirilir və çox pozitiv bir danışmağımız olur. Bu çox önəmlidir. Yenə deyirəm, biz maraqlı tərəfi ödənişin. Demə, biz elə etməliyik ki, müştəri ödənişi digərlərinə yox, məhz bizim şirkətə ödəsin. Ona görə də münasibət bu çox vacib şərtlərdir. Aqressiyanı biz pozitivə çevirməliyik. Amma yəqin ki, bu səmimiyyət, bu zarafatlar əksinə də ola bilər. Belə deyim, müştəri rahatlaşa bilər. Okey, zarafatlaşırıq deyirik, görür, problem olmayacaq. Əşi, gec versəm də olar ödənişimi. Bəli, elə situasiyalar da olur. Müəyyən bir qızıl xətt olmalıdır. Ki, onu aşırmamaq lazımdır. Ki, müştəri başa düşməlidir ki, mən xidmət göstərən tərəfəm və o da mənim müştərimdir. Biz pozitiv, belə deyim də, çox qəşəng bir söhbət edə bilərik, pozitiv bir ortam yarada bilərik. Amma bu işimizdə yansımamalıdır. Yəni, səhlənkar bir iş görülməməlidir. O artıq mənim mütəmadi zəngim olsun, onun dediyi vaxtdan sabahsı günü mənim zəngim olanda artıq başa düşür ki, bu şirkət öz işinə çox ciddi yanaşır. Bəli, bugün zarafat edir, bəli, bugündən pozitiv bir əhval-ruhiyyə ilə bizə zəngəli münasibətimiz çox idealdır. Amma ödəniş vaxtında olmalıdır. Çünki onlar da bilirlər ki, bu bizim işimizdir. Yəni, mən hər zamanda danışanda da bildirəm, bu mənim işimdir. Mənim digər bir işim yoxdur. Mən ödənişə almalıyam və bu vacibdir bizim üçün. Yəni, bunu bildirmək lazımdır müştəriyə. Bu problemi biz araşdırdıq. Bildik ki, sənəddə mi problem var, yoxsa müştərinin mi, məsəl üçün, ödənişində, qazancında mı problem var? Problemi araşdırdıq, müştəri ilə söhbətləşdik. Bu bizim işimizin bitdiyi anlamına gəlirmi? Aydınlaşdırdıq, bildik ki, səbəb nədir? Birinci onu. Ki, müştəri ilə getdiyi görüşən müştəri dedi ki, 5 aydan sonra mən ödənişə əldə edə bilərəm, layihə bitməlidir, mən hesabımı verməliyəm, ondan sonra hər hansı bir digər qurumdan mən ödəniş ala bilərəm. Bu müddətlərdən biz müştəri ilə arada sırada mütləq zəng etməli, işləriniz necədir? Əlbəttə, bu ödəniş yox. Sadəcə. Hal-əhval tutmaq, əlaqəni kəsməmək üçün. Əlaqəni kəsməmək üçün və hətta müəyyən bir xatırlatmaq ki, layihəniz bitibmi, necə gedir işləriniz, özümüzü daim onun yadında saxlamalıyıq məsələsi. Yəni, burada bitməməlidir. Əgər o mənə 5 ay möhlət istəyibsə, burada bitməməlidir. Əgər bayramlara düşübsə, hətta o mənim üçün belə deyimdə, ödənişdə problemli olan müştəridirsə belə, mən onun hədiyyəsini verməliyəm. Bir jestimi etməliyəm. Çünki o bilməlidir ki, o hər nə qədər ödənişi gecikdirsə də o mənim üçün dəyərlidir. Çünki o da ödənişi verəndə bilməlidir ki, mən də dəyərli tərəfəm onun üçün. Yəni, o böləndə pulu bilməlidir ki, müəyyən bir hissə mənə çatmalıdır. Bu mesajlar mütləq ötürülməlidir müştəri. Və 5 aya artıq yaxın bir müddətdə, onda bir daha da zəng edib xatırlatma edirik ki, biz bilirsiniz də, filan zaman üçün siz bizə filan vaxtda söz vermişdiniz, qüvvədədirmi? Hər bir şey bir də Çünki o bilməlidir ki, mən ona ciddi yanaşıram. Hə, yox, bizdə biraz uzanır məsələ, biz artıq onda deyirik ki, hər şey bizim şöbədən asılı deyil. Bu məsələ rəhbərliyə, oradan da hüquq bölməsinə keçə bilər. Mən də istəmirəm sizi itirmək. Yəni, bunu müştəriyə daim bildirmək lazımdır ki, bizim şöbə sizi itirmək üçün yox, əksinə sizi özümüzə bağlamaq üçün varıq.
ki hər şey məndən asılı deyil. Gəlin elə edək ki, siz biz çox yaxşı bir münasibətdə qalaq, hüquqa keçməsin sizin yəni şirkət. Onlar çalışırlar nəsə cəhd etməyə. Əgər araşdırdıqsa ikinci punkta keçəndə. Araşdırdıqsa problem bizdədirsə bu sənət mövzusunda. Burada da tam şəkildə sona qədər işi icra etmək lazımdır. Bəzi qurumlar, bəzi şirkətlər var ki, öz daxili sənədləri var. Deyir ki, məsəl üçün, mən sənə sənəd göstərməliyəm imzalı mühürlü. Siz o sənədi təsdiqləməlisiniz. Bizə göndərəndən sonra siz özünüzün sənədinizi bizə göndərə bilərsiniz və yaxud da elektron qayma hesab faktura kəsə bilərsiniz. Müəyyən bir incəliklər var. Burada da demək lazımdır ki, o, mən sənin niyə sənətinə imza çəkməliyəm, mən niyə sizin vaxtınıza uyğunlaşmalıyam, çünki iş icra olunub, onun gələn ay üçün mən hesab fakturamı kəsməliyəm, niyə bu qədər gecikməli olur. Burada biraz səbirli olmaq lazımdır. Yəni, narazılıq böyüməsin. Narazılıq böyüməsin, aqressiya olmasın və ən əsas budur ki, ödəniş vaxtında keçsin. Burada artıq punktlarla elə bir müştərilər var. Biz artıq onları o kateqoriyaya almışıq və onları incitmirik. Necə istəyirlər, o cür şəkildə biz işi icra edirik. Hətta yerə gəlində özümüzdə kuryerlik edirik. Bir müştəriyə həmin sənət özümüz çatdırırıq, deyirik ki, hər şey yaxşıdır, deyir, əladır. Yəni, müştəri başa düşməlidir ki, mən təkcə xidməti göstərmirəm, eyni zamanda onun işini də rahatlaşdırıram. Yəni, bizim şöbədən onlar onu görməlidirlər. Ya, haradasa onlar biraz öz humaninizminizi göstərirsiniz, bəli, empatisini, yəni duyğusunu onlar hiss etdirirsiniz. Bunu mütəmadi göstərmək lazımdır. Qoy, bir balaca da müştəri vicdan əzabı çəksin. Bəli, çalışırıq, ona qədər çalışırıq ki, bizim zəngimiz, bizimlə onun görüşməyi, onun üçün, belə deyim də, çətin gəlməsin. Əksinə bir pozitiv balaca narahat olsun amma. O bizim zənglərimizlə, o daimə... Ki, onu biraz hərəkətə keçirəm. Cəlalə xanım, bəs o qeyd etdiniz ki, müştəriləri kateqoriyalara bölürsünüz. Bəli. İş prinsipinizdən biraz mənə maraqlıdır ki, onları harda qeyd edirsiniz, necə qeyd edirsiniz, mən bloknotda mı qeyd edirsiniz, yoxsa özünüzün müəyyən bir, mən bilim, applicationlarınız mı var? Şirkət daxili sistemi var. Şirkət daxili bir sistemimiz var. Ümumiyyətlə kateqoriyalara böləndə bu aylıq kateqoriyalara bölünür, çünki müştərinin qabiliyyəti, yəni ödəmə qabiliyyəti hər aya görə dəyişir. Top şirkətlər o mütəmadi stabil şəkildədir. Çünki onlarda çox elə dəyişikliklər olmur. Çünki böyük həcmdə onların işləri icra olunur və ödəniş qabiliyyətləri artıq təkcə bizim tərəfdən yox, eyni zamanda rəhbərlik tərəfindən də nəzarətdə götürülür. Onlarda stabil olur. Amma digərlərini artıq ay ərzində biz gələn ay üçün kateqoriyalara bölürük ki, baxaq görə bu müştərilər necə ödənişlər. Bu hər dəfə yenilənir. Hər dəfə yenilənir. Çünki müştəri də olur ki, məsəl üçün necə deyim, ya vəziyyəti çox pisləşir, böhran uyğun olaraq, belə deyim, indi hal-hazırdakı dövrlə əlaqəli və yaxud da əksinə çox yaxşılaşır, yəni ödənişi daha artıqlaması ilə ödəniş edir. Ona görə bu mütəmadi dəyişilir. Amma biz kateqoriyaları necə bölmüşük? Məsələn, A kateqoriyalı müştərilər ki, bunlar ödəniş etməyən müştərilərdir. Yəni, çox belə deyim də, uzun zamana onlardan ödəniş ala bilirik, çox çətin ala bilirik o müştərilər. Bu A kateqoriyalı müştərilərdir. B kateqoriyalı müştərilər həmişə, məsəl üçün, tutaq ki, ödənişin 50%-dən aşağı ödəniş edən müştərilərdir. Tutaq ki, biz onlara hər hansı bir rəqəm yazırıq, məsəl üçün 8 manat. 8 manatın tən yarısı 50%, bu 4 manatda, o ödəyir 2 manat. Yəni ödəyir, mütəmadi olaraq ödəyir. Amma az-az ödəyir. Çox az miqdarda ödəyir və rəqəm getdikcə şişir, böyüyür rəqəm. Amma ödəniş hər ay olur, yəni mütəmadi olur, amma çox kiçik məbləğdə olur. Bu B kateqoriyalı və C kateqoriyalı bu 50%-dən yuxarı və yaxud da 100% ödəyən müştərilərdir ki, hansı ki, səni heç incitmir. Ən yaxşı, ən sevilən. Allahın bizə göndərdiyi müştərilərdir ki, mütəmadi bizə, yəni vaxtı-vaxtında ödənişləri edir, 50%-dən yuxarı ödəniş edir. Yəni, bizi incitməyən bir müştərilərdir, tək elə müştərilərin sayı çox olsun. Bunlara yanaşmamız da tam fərqli olur. Bunlarla danışıq tərzimiz olsun, görüş tərzimiz olsun, tam fərqli olur ki, həm incitməyək, həm də hərəsinin özünün xasiyyəti olur. İnanın ki, mənə o ödəniş gecikdirən, ödənişi vaxtında ödəyən insan həmkar arasında tam bir fərqli hiss olunur. Biz də ona görə çalışırıq ki, elə yanaşma edək ki, onlara da xoş olsun və ciddiyyəti də hiss eləsinlər ödəniş. Təbii ki, müştərilərimiz təkcə korporativ müştərilər deyil, həm də fərdi müştərilərdir. Onlar arasında fərqlər qoyursunuz, yoxsa yox? Əsasən bizdə daha çox, belə deyim, korporativ müştərilərdir. Müqavilə əsasında bağlanmış. Müqaviləyə söykənən müştərilərin, korporativ müştərilərdən ödənişi almaq daha asandır. Çünki bir sənəd var ortada.
onun daha asan da etmək. Amma fərdi müştəridə yalnız sən müəyyən bir etibarın əsasında, müştərinin sənə söz verdiyi əsasında sən inanıb ona imkan yaratmışsan, biraz orada çətindir və müəyyən bir risklər var orada. Ki, ya ödənişi icra etməyə bilər, ya dediyi vaxt etməyə bilər, ya uzun müddət sən onun qapısına gedəcəksən və hər dəfə də səni necə qarşılayacaq, get bugün gəlmə, sabah gəl, elə şeylərlə çox rastlaşırıq. Ona görə də çalışıq fərdi müştərilərlə də o qədər çox imkanı, belə deyim də, rəqəmi çox da böyütməyək. Yəni, həm müştərinə incitməyək, yəni ki, müştəri bizə mütəmadi müraciət edirsə, nə xoş bizə. Amma rəqəmi çox böyütməyək. Yəni, daim onu nəzarətdə saxlayaq ki, bir, məsələn, 1-2 gün gecikmə oldu, artıq bu həyəcan siqnalıdır. Korporativdəki kimi 3 ay möhlət vermirik. Artıq burada gün söhbəti çox önəmlidir. Yəni, söz verdiyi vaxtda öncədən xatırlatma, söz verdiyi vaxtda getmək, əgər ödəniş olmasa, artıq sən məhdudiyyət qoyursan onun dərhal sifarişlərinə. Bəki, onların da nə cürsə bir sənədləşmə olmalıdır? Bəzən oldu ki, fiziki şəxslər bunu edə bilmirlər. Və yaxud da çox da marağında olmurlar bunu etməyə. Ona görə də olur ki, müəyyən bir imkanlar yaradır ki, onların da işini aşırtmış olaq. Yəni, müraciət eləyirlər ki, bu layihədir, bugün axşam, məsəl üçün, siz mənə 10 dəfə xidmət göstərin, mən sizə sonda verəcəm, hər xidmətdən sonra verməyim. Biz də etibar eləyir, inanırıq, xidmətimizi göstərir, sonda deyir ki, ay pul evdə qalıb, ay pul yoxdur. Bəhanələr başlayır yəni. Məyyən bəhanələr başlayır, ay mühasib çıxdı, getdi, elə bir bəhanələr olur maalesef. Onda çalışırıq ki, bütün şöbə, bütün komanda, bir ailə şəklində hamımız işləyək ki, əsas budur ki, ondan ödənişi alaq. Çox spesifik bir əslində işiniz var. Mən məsələn, indiyə kimi bilmirdim ki, sən demə şirkətlərdə həqiqətən də borclu müştərilərlə çalışan ayrıca bir menecer var. Sizcə bir menecer hansı xüsusiyyətlərə malik olmalıdır, hansı ümumiyyətlə ixtisasa, peşəyə, təhsilə malik olmalıdır ki, şirkətin məsələn HR-ı həmin şəxsi bu şöbəyə təyin edə bilsin? Bu şöbəyə əslində ixtisasla bağlı çox da elə bir dərin bir söz deyə bilmərəm. Yəni ki, müəyyən bir kriteriyalar olmalıdır. Müəyyən bir kriteriyalar mütləq olmalıdır. Vakansiyada qeyd edilir. Bəli, vakansiyada qeyd edilir. Əsas budur ki, o satış həmkarı olmalıdır və müştəri yönümlü bir insan olmalıdır. Çünki kəsib doğramağı hamı bacarır, inanın mənə. Çünki müdiriyyət hər zaman nə deyir? Deyir, get pulumu al. Nə olursa olsun. Bəli, onun agresiv dönəmi ola bilər, çox ciddi sıxışılmış bir dönəmi ola bilər ki, o deyə bilər ki, get müştəri ilə agresiv şəkildə də danış, səsivi tonunu qaldır danış, əsas budur ki, mənim ödənişim alınsın. Burada sən müştəri yönümlü olmalısın. Yəni, kriteriyalarından deyəndə müştəri yönümlü olmalıdır, pozitiv olmalıdır, bir də olduqca səbirli olmalıdır. Olduqca səbirli olmalıdır. Çünki bəzi hallarda olur ki, o qədər qıcıq doğuran belə deyim, səbəblər olur, hadisələr baş verir ki, səndən qaynaqlanmır da. Yəni, hər şey üstünə gəlir. Çünki gün ərzində sən yalnız problemli müştəri ilə işləyirsən və bu illərlə davam edir. Elə bir ki, hər gün sən işə gəlirsən və bilirsən ki, sən bu günlərin bütün günü problemlə olmalısan. Bir var ki, sadəcə işin içindən problem doğa bilər, amma bir də bilirsən ki, sən bütün günü problemin içindəsən. Burada həm əsəblərin sən normal olmalıdır, həm pozitiv ruhlu olmalısan, həm müştəri yönümlü olmalısan. İnsanlara dəyər verməyi bacarmalısan. Bu şeylər bir də situasiyanı çox çevik şəkildə qərar verməlisən. Ki, görəsən bu müştəri həqiqətən malladıq səni. İnsanları çox yaxşı tanımalısan. Analiz eləmə qabiliyyət olmalıdır. Analiz etmə qabiliyyətin olmalıdır ki, onun səs tonundan başa düşməlisən ki, bu səni aldatdı, bu səni yola verdi, yoxsa həqiqəti deyir. Çünki bu üçündən keçmiş bir müştəri sənin sonda bir qərarın olmalıdır da. Sən hüquqa bildirməlisən ki, bu məhkəməyə verilsin, etiraz məktubu göndərilsin və yaxud da sadəcə möhlət verilsin. Yəni, yaxud da sadəcə bunun, belə deyim, ödənişi bağışlansın. Çünki bu sizin şöbənin qərarı olacaq. Bəs özünüz özünüzü necə motivasiya eləyirsiniz? Özüm özümü motivasiya eləyəndə... Və yaxud da sonda, kim sizi motivasiya eləyir? Özüm özümü motivasiya eləməkdən danışanda isə məndə sonda rəqəmlər var ki, hansı ki mən ödənişlər ay sonunda alıram və mən şirkətə bunu bacarıram. Bu qədər qazanc gətirdim. Bu qədər qazanc gətirdim və sözün əsr mənası bu məni motivasiya olar, insan olaraq və sonda ki, bu belə deyim də, radioda amma sonda ki ona söykənən bir maaşı da biləndə o səni çox yaxşı. Təbii ki də, təbii ki. Hər bir əməkdaşı həvəsləndirən məsələn əmək haqqıdır. Əmək haqqıdır. Mükafatlardır. Mükafat olsun, əmək haqqı olsun və bu bilirsən ki
sənin elədiyin işin müqabilindədir. Sənə vermirlər pulu. Mən hər zaman deyirəm ki, bizə müdirət pulu vermir. Biz qazanırıq. Çünki biz sözün əsl mənasında onu qazanırıq. Və mən o qazandığımı da maaşda hiss eləyəndə çox xoşbəxt oluram. Yəni, əmək haqqında hiss eləyəndə çox xoşbəxt oluram. Bu cür şəkildə motivasiya eləyirəm özüm. O, hələ ayın əvvəldə maaş hələ çox var. Əsasında qarşıda çox yaxşı bayram var. Düzdür. Doğrudan siz söhbətimiz ərzində də qeyd etdiniz ki, artıq yəni hardasa ayın bir 10-undan sonra ortalarında artıq yəni vaxtı, düzdürmü? Tələb eləməyə vaxtıdır. Bəli, artıq tələb əslində mən işdən də ki mən radioda çıxışım olacaq indi yoxdur. İndi çox həssas dönəmdir. Deyirəm ki, yox, bu vacib çıxışdır. Deyirlər ki, çünki indi hal az bilirsiniz də, mart ayı çox qısa bir vaxtdır. 10-14-15 günümüz var ki, biz ödənişlər bayramlar çoxdur çünki. Bayramlar qeydiş çoxdur, günləri qeydiş çoxdur. Bir də insanların əhval-ruhiyyəsi artıq bayram əhval-ruhiyyəsindədir. Problem eşitmək istəmirlər, işləmirlər narahat olsunlar. Bəli, o zəngi görsünlər. Çünki insanlar o pulu başqa bir yöndə xərcləmək istəyirlər. Beynindən də plan qurublar artıq. Artıq plan qurublar. Ona görə də biz çalışmalıyıq ki, o planlarında bizə də bir kiçik bir yer də olsa olmalıdır. Ona görə də biz artıq 10-undan daha tez başlamışıq bu ayda ödənişləri. Çünki bayram ayıdır, biz bilirik. Ona görə ödənişlər daha tez başlamışıq və işimizi daha çevik görməyə başlamışıq ki, ödənişləri artıq biz gələn həftədən zənglərimizi azaldıq. Çünki müştərini qıcıqlandırmayaq, müştəri rahat geçsin, istirahətini eləsin, çox da bizi düşünməsin. Ona görə də biz bu həftələri daha, belə deyim də, çox işləyirik. Maraqlıdır, görəsə müştərilərimiz arasında bizim dinləyicilərimiz var mı? Hazırda bizim efirimizi dinləyirlərmi, yoxsa yox? Ola bilər. Bax, belə təşəkkür edirik Cəlalə xanım. Çox maraqlı bir söhbət idi, çox aktual bir mövzuydu və bir xeyli məsələlərə də bir növ aydınlıq gətirdiniz. Mənim özümdə çox maraqlı oldu. Təşəkkür edirəm, çox sağ olun, minnətdarım. Həqiqətən də bu çətin bir dönəmdə vaxt tapıb gəldiyiniz üçün, bizə vaxt ayırdığınız üçün təşəkkürümü bildirirəm. Çox sağ olun, təşəkkür edirəm sizə. Bir daha qeyd edim ki, sonda dinləyicilərimizin nəzərinə çatdırım ki, biz bugün borclu müştərilərdən danışdıq. Qonağımızsa 166 yük daşıma və logistika şirkətində problemli müştərilərlə iş üzrə menecer Cəlalə Mustafayeva idi. Bax belə, bugünlük sizinlə sağollaşıram. Sabah yenidən eşidiləcəyik. Həmişə olduğu kimi, nahar vaxtı 13-14 arası efirimizi dinləyin, faydalı söhbətə qulaq kəsilin. Yenidən eşidiləri, hələlik.